Vasif həkim, çox səbirsizliklə bu qərarı gözləyənlərdən biri də mənəm və vətəndaşlar arasında biz ötən gün keçirdiyimiz sorğunu da təqdim etmişdik tamaşaçılara. Əksəriyyəti qeyd edir ki, açıq havada maska taxmaq çox çətindir. Xüsusilə də indiki havaları nəzərə alsaq, tam olaraq qərar nə vaxt verilə bilər? Məncə, yaxın vaxtlarda bu qərar verəcəklər. Hətta bəzi başqa sürpriz qərarlar da ola bilər. Çünki Azərbaycan üçün ən azından bu yaxın 6-9 ay arası nisbətən stabil gözlənilir. Çünki peyvətlənmə prosesi davam edir. Bu da ki, əhalidə o kütləvi immunitet yaranması üçün çox yaxşı bir hadisədir və məncə gedərək daha da yumşalmalar olacaq. Maska məsələsi əlbəttə birinci gözlədiyimizdir. Sadəcə mənim fikrimcə müəyyən meydanlarda, müəyyən küçələrdə ki, insanlar çox olur, orada yenə də maska taxmaq məcburiyyəti ola bilsin ki, saxlanılsın. Amma parklarda, yəni əhalinin sıxlığı az olduğu yerlərdə böyük ehtimalla maska şərtlərini biraz yumşaldacaqlar kimi düşünürəm. Mən bunu heç bir şəkildə içəridən məlumat kimi almamışam. Sadəcə bu məntiq bunu söyləyir.